Turizmimizin bir istiqaməti də bu, OFF turizmindən söhbət gedir və ölkəmizə həqiqətən də xarici turistlərdən bu istiqamətdə marağı müşahidə edirik. Amma onlar gəlirlər, bəzi hallarda belə proseslərlə, belə hadisələrlə rastlaşırlar, cərimələnirlər. Bilmirik, indi onların xəbəri var idi, həmin əraziyə keçmək olar, yoxsa yox, onlar məlumatlandırıblar, yoxsa yox. Bu barədə təbii ki, bizə siz danışacaqsınız. Mövcud vəziyyət, mövcud reallıq bizə nəyi deməyə əsas verir Azərbaycandakı OFF təsərrüfatçılığı ilə bağlı. Həm də mən bir əlavə edeyim ki, əsasən OFF icazələri, OFF biletləri hansı formada verilir müraciət edənlərə? Təbii ki, həm Fidanın dediklərini, həm də mənim dediklərimi əhatə etsəz, çox şad olardıq. Minnətdaram belə bir mövzuya toxunduğunuz üçün. Ümumiyyətlə, ilk öncə onu qeyd edeyim ki, Azərbaycanda OFF-çuluq məsələləri 2004-cü il 20 aprel tarixli deməli, OFF-çuluq haqqını qanunla tənzimlənir. Və həm Azərbaycan vətəndaşlarına, həm yəni bu qanun, həm də əcnəbi vətəndaşlara şamil olunur. Ümumiyyətlə, OFF etmək üçün OFF-çuluq bileti vacibdir. İlk öncə onu qeyd edeyim ki, o OFF-çuluq bileti olan şəxs artıq OFF etmək üçün hüquq kazanmış olur. Və OFF Azərbaycan Respublikası vətəndaşları üçün OFF-çuluq bileti 5 sayılı asan xidmət mərkəzində verilir. Və tələb olunan sənədlər ilk öncə 5 sayılı asan xidmət mərkəzində təqdim olunur. Və sənədlərini təqdim etmiş şəxs OFF-çuluğun minimum sınaq imtahanına belə deyim, hüquq kazanmış olur. İmtihanın müvəffəqiyyətlə keçən şəxs artıq OFF-çuluq bileti əldə edir. O OFF-çuluq bileti 2 il müddətinə verilir, 2 il müddəti sizə etibarlıdır və artıq o bileti əldə etmiş şəxs OFF-a hüquq qazanır. Amma bu o demək deyil ki, istənilən OFF-çuluq yəni bileti olan şəxs gedib bir ərazidə OFF eləyə bilər. OFF-çuluq bileti aldıqdan sonra təbii ki, OFF lisensiyası tələb olunur. Arzu xanım, eşidirsiniz məni. Mən sözünü açıq bilmirdim. OFF-çu olmaq üçün, yəni müraciət edib imtihan vermək lazımdır. İmtihan necə verilir? Asan xidmətdə? Xeyr. Sənədlər asan xidmət tərəfində vətəndaşlarından qəbul olunur. Dövlət rüsumu ödənilir. Və daha sonra həmin vətəndaş üçün gün təyin olunur imtihan üçün. Hər həftəni, cümə günü bioloji müxtəlifliyin qorunması xidmətində imtihan keçirilir. Bu imtihanın mahiyyəti nədən ibarətdir? Onunla bağlı, eyni zamanda silahla davranış qaydalarına bağlı suallar, 20 sualdır və o sualları cavablandıran şəxs təbii ki, OFF-çuluq biletini əldə edir. Əgər bir şəxs ki, silahla davranış qaydasını bilmir və yaxud da heyvan növlərini tanımır, təbii ki, müvəffəqiyyət əldə edə bilmir bu imtihanda və növbəti dəfə üçün şans qazanır. Necə ki, sürücülük vəsiqəsi üçün, daha doğrusu maşın idarə etmək üçün sürücülük vəsiqəsi tələb olunur. Eyni zamanda OFF etmək üçün də müəyyən bacarıqlı tələb olmaq lazımdır. Rəsmi qaydalar, qeyd etdiyiniz kimi, bunlardan ibarətdir. Bəli. Bu qaydalardan kənara çıxan şəxslər və yaxud məlumatlı olmayanlar çox olurmu? Ümumiyyətlə qeyd edeyim ki, təbii ki, qaydalara əməl edənlər də var, amma OFF-çuluq bileti olub, buna baxmayaraq lisensiya əldə etməyib, deməli, qanun pozuntusu edən şəxslər də var. Ümumiyyətlə, OFF-dan danışırıqsa, istənilən bir ərazidə, istənilən bir heyvanı ovlamaq təbii ki, qanunla tənzimlənir və hər bir heyvanı ovlamaq və istənilən bir vaxtda mümkün deyil. Bunun üçün hər il OFF Təcrübəsi Şurası iclas keçirilir, OFF mövzunu açıq elan edilir. Hansı növlər, hansı məməli heyvan növləri, hansı quş növləri oğlanacaqsa, bu mütləq şurada müzakirəyə çıxartır. Bu isə tənzimlənib, bitdi sayğılandır, heyvan sayıqları. Arzu xanım, siz az əvvəl rəsmi qaydalardan danışdınız. Bu bizim vətəndaşlar üçün keçərlidir, xaricdən gələnlər üçün bəs? Xaricdən gələnlər üçün də
Deməli, təbii ki, xarici vətəndaşlar da qaydalara əməl eləməlidir. Bunun üçün xarici vətəndaşlar şəxsən deyil, turizm şirkətləri vasitəsilə asan xidmət mərkəzinə müraciət olunur. Həmin, deməli, xarici ölkə vətəndaşlarının sənədləri asan xidmətdə təhlil olunduqdan sonra onlara, deməli, o sənədlər gəlir, bioloji mütəxəssis xidmətinə burada təhlil olunub və həmin müddət üçün həm hansı heyvan istənilmişdir, baxılır ki, bu heyvan növünün ovuna icazə var mı, yoxsa yoxdur. Ona uyğun, onlara da ov lisensiyaları verilir. Amma burada belə bir məsələ var ki, Azərbaycan vətəndaşlarının fərqli olaraq əcnəbilər üçün ov şirkətləri iltizamnamə doldurlar. Ölkədə hansı ov qaydalarına əməl olunmalıdır, bununla bağlı artıq ovçuluk şirkəti iltizamnamə imzalayır. Arzu xanım, çox sağ olun. Biz sizə təşəkkür edirik. Digər bir qonağımızla da söhbətləşəcəyik. Qeyd edim ki, birbaşa bağlantıda Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Bioloji Müxtəlifliyin Qorunması Xidmətinin rəisi, daha doğrusu rəis müavini Arzu Səmədova ilə söhbətləşirdik. Bu məqamda Ovçuluq Cəmiyyətinin üzvü Çingiz Məmmədovla da söhbət eləyək. Çingiz bəy, xoş gördük efrimizdə. Xoş gördük, xoş gördük. Çingiz bəy, hər vaxtınız xeyr. Çingiz bəy, biz Arzu xanımdan rəsmi qaydaları öyrəndik təbii ki, ovçuluqla məşğul olmaq üçün həm vətəndaşlar, həm də bizim vətəndaşlar, həm də xaricilər üçün. Amma maraqlısı bundan ibarətdir ki, ov turizmi ilə bağlı ölkəmizdə hazır ki, vəziyyət nəyi deməyə əsas verir? Xüsusilə də əcnəbilər burada çətin vəziyyətlə qarşılaşmasın deyə biz nə edirik? Demək, mən nəzərinizə çatdırmaq istəyirəm ki, deməli, son illər ərzində regionlarda Azərbaycan İctimai Birliyinin təsərrüfatları mövcuddur hal-hazırda. Amma Ekologiya Nazirliyinin bəzi nümayəndələri, bu ovçuları bəziləri təbii ki, hamısına şamil olunur, bəziləri düzgün maarifləndirmə aparmadığından ki, hansı sənədlər lazımdır, hansı ovçuluq bileti alınandan sonra ovçuluq biletinin qeydiyyatı olmalıdır və yaxud olmamalıdır. Onlarda çaşqınlıq yaradır. Həmən ovçular da bizə birliyə zəng vurub, bizə bildirir ki, bizim verdiyimiz biletlər və yaxud da ki, hansısa bir qeydiyyat üzvlük haqqında onların əllərində sənədləri, markalar və s. olur. Demək, onlarda çaşqınlıq yarandığından müəyyən bir problem yaranır və bu səbəbdən də brakonyerliyin sayı artır. Deməli, ovçuluq haqqında qanunda, deməli, qanun maddə 9.2.5-ci maddədə bildirilir ki, ovçular cəmiyyətə üzv qəbul etmək, ovçuları cəmiyyətə üzv qəbul etmək və üzv olması barədə onların üzvlük bileti vermək. Yəni ki, bu onu demək istəyir ki, ovçuları biz Azərbaycan İctimai Birliyi olaraq öz birliyimizə qəbul etməliyik, onlara üzvlük verilməlidir, onlar üzvlük bileti almalıdır və bu halda üzvlük bileti alınandan sonra 13.4-cü maddədə bildirdiyi kimi üzvlük bileti ovçunun ovçular cəmiyyətində üzv olduğunu təsdiq edən sənəddir. Və bu sənəd əsasında da Ekologiya və Təbii Sərvətlər Nazirliyindən həmin insan lisensiya alıb, istədiyi ərazidə, təbii ki, istədiyi deyəndə ov icazə verilən ərazidə ovçuluq fəaliyyətinə məşğul ola bilər. Yəni, ovçuluq fəaliyyətinə də məşğul olanda orada hansısa ördəkmi, qaşqaldaqmı, hansısa bir digər heyvanların say məhdudiyyəti olmaqla ov prinsipinə həyata keçirməlidir. Sadəcə olaraq, Azərbaycan İctimai Birliyi olaraq biz bugünkü gündə həm ovçulara biletlər təqdim edirik, həm ovçulara üzvülük məsələləri veririk. Amma mənim sizdən bir ricam xahişim olardı ki, Ekologiya Nazirliyindən təbii ki, biz müştərək şəkildə fəaliyyət göstəririk və fəaliyyət göstərməliyik. Amma bəzi insanlar çaşqınlıq yaratmasın deyə bu məsələyə bir balaca aydınlıq gətirmək lazımdır ki, yəni bizim də fəaliyyətimizin qeyri-qanuni olduğunu ovçular başa düşməsin. Yəni başa düşsün ki, biz də tam qanun çərçivəsində fəaliyyət göstəririk və ovçuluq turizminin fəaliyyətini, inkişafına aid olan bütün məsələləri qanun şəkildə həyata keçirdirik. Deməli, Çingiz bəy, bir sual verim, qısa cavab verin, 2 dəqiqə vaxtımız qalıb. Niyə fikirləşirlər ki, siz qanunsuz fəaliyyət göstərirsiniz?
Valla son zamanlara kadar, böyle bir mesele yok idi. Ama en son illerde, demek bizim verdiğimiz Azərbaycan Oxşu İctimai Birliğinin verdiği vəsiqələr, Azərbaycan Oxşu İctimai Birliğinin verdiği üzvülük biletleri, üzvülük meselesine alakadar müəyyən nümayəndələr, Ekologiya Nazirliyinin müəyyən nümayəndələri deyir ki, onlar qeyri-qanundur və s. və ilaxır. Yəni, qanundan kənardır. Arzu xanım, bu sizin, bu sizin səlahiyyətinizdədir mi? Yəni, bu sualı cavablandırmaq. Bilmirəm. Mən onu qeyd edirəm. Mən Azərbaycan İctimai Birliyinin koordinatoru. Çingiz bəy, bir səbirli olaq, Arzu xanım cavablandırır sizin sualınızı. Buyurun. Azərovçu cəmiyyəti, ovçuluq cəmiyyəti tərəfindən verilən biletlər təbii ki, tanınır və biletlər sadəcə olaraq bəzi vətəndaşların müddəti 2 il hesab olunur, onun ovçuluq müddətinin istifadə müddəti və 2 ildən sonra yenidən möhürlənməlidir, yenidən qeydiyyatdan keçməlidir. Bəzi vətəndaşlar elə bilirlər ki, bu ömürlükdə daimidir, yəni 2 il bitəndən sonra müraciət etmirlər və belə olan təqdirdə qanunu pozulurlar. Burada çaşqınlıq yaranır əslində.